savaşda paytaxt Tehran olmaqla Səkkəz, Sənəndaç, Kərəc, Mərvan kimi İranın bir çox şəhərində keçirilən nümayişlərdə yenə hökumət qüvvələri ilə aksiyaçılar arasında qarşıdurma olub. Onlarla etirazçı həbs edilib. Aksiyalarda etirazçılar əsasən azadlıq, bu il molla rejimi devriləcək, diktatora ölüm şüarları səsləndiriblər. İran molla rejiminin təhlükəsizlik qüvvələri artıq evlərə soxulur. Pəncərələrdə nümayişçilərə dəstək verən insanlara atəş açırlar. Gilan əyalətinin Siyahkəl şəhərində də zorakılığı adət halına çevirən polislərin etirazçılara odlu silahlardan atəş açdığı və bir neçə nəfərin yaralandığı bildirilir. Bu arada molla rejiminin sadiq nökərləri də yuxarının göstərişlərini canla başla icra etməyə çalışırlar. Sosial media şəbəkələrində orta məktəb şagirdlərinin döyüldüyü iddia edilən video yayılıb. Videonun paytaxt Tehrandakı Arminə Möslinecad liseyində direktor hücumundan sonra şahidlərin yaralanması ilə bağlı olduğu bildirilir. Bu arada Ərdəbilə xüsusi təyinatlı qüvvələr və texnika daşınır. Ərdəbilli sosial media istifadəçiləri və bir sıra xarici media orqanlarının yaydığı məlumata görə, son iki gün ərzində şəhərə çox sayda xüsusi təyinatlı qüvvə və hərbi texnikalar gətirilməkdədir. Bunun son günlər etiraz aksiyalarının genişlənməsi və yaxın günlərdə yeni kütləvi nümayişlərin keçirilməsi ilə bağlı çağırışlardan sonra baş verdiyi bildirilir. İran ordusunun baş komandanı Əmir Seyid Əbdülrəhim Musəvi ölkədə baş qaldıran etiraz aksiyalarının məqsədinin İranın dövlətçiliyinə qarşı olduğunu iddia edərək bildirib ki, etirazların son məqsədi ölkəni parçalamaqdır.